qaşınızdayıq və bu verilişimizdə də sizə ötən həftə və üzümüzə gələn həftələrdə ə, peşəkar boks dünyasında baş verəcək və ya artıq keçirilmiş döyüşlər haqqında geniş məlumat verəcəyi boks aləmindən bir sözlə danışacağıq. Təbii olaraq studiyamızın qonağı ilə bərabər studiyamızın qonağına təqdim edəyir. Fətəxəyev yenidən bizimdədir. Salamu alaykum əziz dostlar, xoş gəltdi. Xoş gəldir Fətəx. Fətəx ən əsas məsələ heçbəsiz ki, bu yaxınlarda, ötən həftələrdə e, boks dünyası, boks tamaşaçıları daha bir e, komediya izlədilər. E, gülməli bir ssenariyi e, izlədilər, 8 raundluq bir tamaşaya baxdılar və yenə də baş rolda Floyd Mayweather idi. E, baş rolda o idi, onun digər bir əsərin digər qəhrəmanı da Paul qardaşlarla, bəli, Long Paul idi, o qardaşlardan biri idi. Ə, əslində uzun müddət idi biz bu döyüş barədə danışırdıq, bilirdi ki, keçiriləcək və bütün məsələlər də üzü bu istiqamətə gedirdi. Və ə, döyüş baş tutdu, keçirildi. 8 raund oldu. Ə, yəni reqlamentinə görə döyüşün əslində bu və ya digər idmançı nokauta düşməyinə qədər qalib elan edilməyəcəkdi və belə də oldu. 8 raund Axıra kimi keçirildi və nokauta düşən olmadı. Çox qəribədir və hətta hətta döyüşün sonunda statistik göstəricilərdə zərbələrin sayında Paul Meyvezeri qabaqladı, Meyvezerdən öndə oldu. Ümumiyyətlə bu komediya nəyə lazımdı və belə komediya boksə nə verə bilərdi? Bu komediya onuncu lazım idi. Champion Meyvezər ham Logan Paul yaxşı bu qazansınlar ən əsası ən vacib amil bu idi. Ən əsası belə bir fikri var idi ki, Logan Paulun və Jake Paulun ə, boksda olması bu boksla belə deyə də əlavə bir maraq, əlavə tamaşaçı gətirəcəydi. Dem, mən hardasa fikirləşirəm ki, bu bu alındı, bu bir fikri reallaşdıra bildilər. Sadəcə bir şey də var ki, nəticədə biz belə də gözlədiyimiz döyüşü görmədik. Hətta bir şey də deyə bilərəm ki, biz Mayweatherın zərbə buraxmağını gördük. Logan Paul kimi boksu deyirəm. Fakt faktiki olaraq boksdur. Artıq bəli. Bəli, artıq boksudur. Yəni mənə şəxsən biraz belə pis gəldi. Yəni biraz mən mənim üçün təəssüf belə oldu ki, Mayweather belə bir rəqibdən zərbə buraxırdı. Hansı ki, əfsanəvi çempionlar etsə ona belə deyə zərbə çatdıra bilmədilər. Əslində döyüş hardasa belə maraqlı keçdi. Çünki heç kim gözləmirdi ki, Logan Paul ə, nəsə belə bir şey göstərəcək. Hı -hı. Çox adam deyirdi ki, Mayweather onu aşırdacaq, sədiyə vaxt onu dayandıracaq. Amma Mayweather mən bir momentdə gördüm ki, meyvezər var gücünə vururdu, amma loqonu sadə çox yeyirdi, yəni onu çatdıra bilmirdi. Tam olaraq belə deyə də silkləyə bilmirdi. Bəli. Əslində çox maraqlı idi, bax bu yeyəkəlik məsələsini yaxşı vurğuladı. Fərz 13 kilo arasında fərq var idi 8 hə? santimetr bu idmançılar arasında. Biz bilirik ki, meyvezər çox alçaq boyludur, çox ə, yəni daha qısadır rəqibə nisbətən həm boyda fərq var idi, həm çəkidə 13 kilo çəki arasında fərq təbii ki zarafat deyil və amma istəyin altında çənə ilə bir şeydir ki, əgər xüsusilə boksçu deyilsənsə, yəni buna bir həvəskar şəkildə qıraqdan olaraq maraqlanırsansansa bu idman növü ilə və peşəkar boks rinqinə çıxmırsansansa çənə ilə bir şeylə ki, çənə hər an adamı ora dəyə zərbə, yəni dərin yuxuya apara bilər, dərinin nokauta sala bilər. Biz elə verişdən əvvəl səninlə bu barada Əmirxan misalını çəkdi ki, onun şüşə çənə, çənəsinə şüşə ad verirdilər Hı -hı. və o bəlkə də uğursuzluqlarından və səbəbi məsəl çənə çənə ilə bağlı idi. Amma belə gördü ki, polda bu məsələdə ə, heç bir aksiyan tərəfi yox idi. Çox möhkəm dayanmışdı. Bilirsiniz, İqbal Əməlsiz tam razıyam əslində. Yəni insana aşırtmaq üçün, ona qavta salmaq üçün böyük güc tələb olmur, sadəcə dəqiqlik lazımdır. Belə bir tendensiya var ki, adətən bunu belə deyirlər, də köhnə old school deyilən bir boksların neçtir ki, bök rəqibi aşağıtmaq üçün 24 kilo çəki lazımdır ki, dəqiq dəysin və insanın tənəsibədə sönsün, söndürsün. Hı -hı. Bir şey də var ki, meyvə öyrəşməyib ki, rəqibi belə yəchə olsun və zərbəni yuxarı atsın. Öyrəşib ki, rəqibindən bir az balaca olsun. Yəni traektoriyası var da, zərbənin traektoriyası var. Bilirsiniz, bunu çox adam çox boks təsdiqləyəcək ki, Ə daha hündür rəqibi bir az çətindir vurmaq. Çünki o, avtomatik öyrəşib ki, bu mm -hmm. belə bir bu bir ə, belə bir rəqibə vurasan, amma indi Mayvaz hə çatdıra bilmirdi. Aralarında siz demişəm 10-15 minimum santimetr fərq var idi. Və bilirsiniz, həm də şey mən deməzdim ki, loqonpolun çənəsi belə zəifdir. Sadəcə hər cavandı, şey cavandır, belə deyək, götürə bilər, hər şey də o o naqruskanı dözə bilər. Mm -hmm. Amma bir şey də var ki, həm bir faktor da var ki, Mayvazın 44 yaşı var idi. Art düz zərbə qalır amma yenə də sürət Artıq isə onun olduğu kimi ayvazan sürəti və dəqiqliyi əvəli kimi deyil. Yox, onda belə çıxır ki, istənilən sabahtə kimsə gəlsin Mike Tyson-a meydan oxusun, onun da 53 yaşı var və məsələn Paul kimi belə deyək də, bu Paul kimi bir insan gəlsin meydan oxusun. Yəni boksla sonradan 1-2 ay, 3 ay, 1 il məşqola insanlar çıxsın Mike Tyson-a meydan oxusun və Mike Tyson onu vura bilməsin. Onda belə çıxır ki, yaş çoxaldıqca zərbənin təsiri azalır və sonradan gələnlərin imkanları, şansları böyüyür. Burda biraz mən razı deyirəm, niyə Tyyson belə deyə də Tyysonun təbiətnə olaraq zərbəsi var, ağır zərbəsi var. Mayweather-ın əsas stili nə idi? Kontr puncher idi. Yəni yə, belə deyə də əsas ə, stili yə, yəni əçs üzümdə qarşılanmaq idi. O heç vaxt belə nokaut yer olmuyur. Amma Mike Tysonun əli çox ağırdı. Elə uşaqlıqdan da, elə cəvan yaşlarından da həvəskar boksda vuruşanda da artıq rəqiblərini aşırdırdı. Həcir Logan Paul risk alsa, Həcir özünə inansa, Mike Tysonla indiki vaxta çıxsa, mən sizə elə deyirəm ki, Mike Tyson onu qalıb 3 uzağı 4 raund aşırdacaq. Çünki Tyson zərbəsi zərbədir və stili elə qalıb. Düz əvvəlki kimi sürəti mm -hmm. yoxdur, əvvəlki kimi ə, reaksiyası yoxdur, amma ki, ağırlığı var və həm də şey ağır çəkilər, ağır çəkili boksçularda zərbəyə seçəri yetmir. Aha. Və, və salam, burada belə bir şey var. Ancaq ancaq mənə elə gəlir ki, ə, bu məsələdə əvvəlcədən danışılmışdı. Yəni bunun ssenarisi əvvəlcədən qurulmuşdur. Təbiəti olaraq şou xarakterli idi. Yəni sırf əyləncəyə hesablanmışdı ki, tamaşaçılar, azərkeşlər əylənsin, maraqlı bir, bir boks gecəsi yaşasınlar. Hətta bir-iki məqam oldu bax biz təkrarlardan baxanda da buna tam şahid olacağıq ki, meyvə zərbəsi məkam da vurdu və artıq gördük ki, müəyyən qədər pol silklənir və də hal onu tutdu sanki. Özü özünü zərbədən sonra onu klinçə saldı. Bəlkə də bu da ona tapşırılmışdı ki, gördün ki, vurdun və rəqib silkləndi, qoyma. Yəni döyüşün vaxtından əvvəl bitməyinə imkan vermə. Bəlkə də ola bilər, biz onu bilmirik, amma yalnız Mayevaz və onun komandası bilir. Amma mən belə bir döyüşdən nəticə çıxartdım ki, orada sadəcə bir-iki dəfə belə məqamlar oldu ki, Mayevaz ərəxir son raundlarda əllərini yuxarı qaldırdı, getdi, belə deyəndə Napoleon, Rustar demişkən. Və orada bir nəsə moment oldu ki, silklədi və çağışdır davamını gətirsin. Artıq orada belə deyə də pul sadəcə üstən yıxılırdı, krinçə girirdi, Hı. imkan vermirdi vuruşmağa. Nəsə mən belə bir qərara gəldim ki, yenə də Muayezər onu aşdırtmaq istirir. Sadəcə istir idi axıncı rauntlarda aşdıtsın. İlk rauntlarda onu yormaq fikrində idi. Ona artıq biz üçüncü, dördüncü rauntda o, o bir nə qənaətə çıxdıq. Amma bir şey də var ki, döyüşdən sonra Muayezərün bəlkə fikri verdi, "Zəyok, qanı çox qaradır." Adətən biz görürük ki, Muayezər döyüşdən sonra necə olur kəskrür nə bilmə, emosiyalarını göstərir, amma burada artıq qanı qaraydı, sakit idi, sa sa sanki razı deyildi də, öz çıxışdan razı deyildi. Mən yenə də bu faktda belə bu amilə diqqət yetirib ondan nəticə çıxarıram. Ə, əslində döyüşdən sonra qanı qara məsələsinə yəni belə fikirlərsə sanki hər şeydən razı qalmışdı müəyyən mənada. Mənbərsə bildirdi ki, mənim artıq 21 yaşım yoxdur və mənə xoşdur. Ringdə çıxıram, bu cür cavan uşaqları ə, həm onların onlarla bərabər qaçıram, onlarla bərabərləşdirirəm və loqon haqqında da çox yəni ürək dolusu sözlər, təqdirəlayiq ifadələr ştatəki təriflədi ki, çox bəlkə oğlandır, çox bəlk idmançıdır, boksçudur. Məndir hətta belə fikirləşmirəm hətta Pol özü də Pol artıq deməlidir. Təbii ki, Pol bunu deməlidir. Bəli. Pol dedi ki, boks Zarafat el boks tarixinin ən yaxşı məğlub edilməz boksurlarından biri ilə qarşılaşdı və dedi ki, mənim arzularım reallaşdı. Arzularım reallaşdı dedi əslində, amma indi biz bilmirik bu arzular, bu arzular ümumiyyətlə həyata keçirmək nə dərəcədə məqsədə uyğundur, nə dərəcədə və hətta orada bir ismarız da verdi ki, kimin ürəyində belə bir niyyətli arzusu varsa, sadəcə olaraq hərəkətə keçsin. Yəni bu bir qədər aldadıcısa çağırışdı ola bilər. Pola baxıb digər pol kimi insanlar da gələ bilərlər, ciddi xəsarətlə. Yəni çıxa bilərlər rikdə və ya çıxa bilməzlər, orada qalarlar. Dördüncüdən sonra 91 kilo çəki dərəcəsində çempion Myrz Bredis var Latviyalı. Ə, bir dənə məqama fikir verdim. Orda öz Instagram səhifəsində Logan Pola ə belə də çağırış eləyir, yoxsa Logan yəcək bu dəq bilmədim. Mm -hmm. Dəsən Logan Paul idi. Onun çağırış belə bir Face Mars göndərdi ki, mən səndən vuruşmaq istəyirəm. Əgər Logan Paul Mayweatherdan döyüşdükdən sonra öz gücünə inandısı, özündən arxayarsa, əgər Mayres Perezdən çıxsa, mən səmən deyirəm ki, bir birinci raundda biz artıq ə, ağır nokaut görəcəyik və ondan sonra Logan Paul bir də rinqə çıxmayacaq. Çıxmayacaq. Bəlkə bəlkə elə belə bir şey lazımdır. Bəlkə də oradan da buna bu olmalıdır qılırsınız. Assen Logan Paulun boksda olması bizə sərf eləyir. Bir boksda tamaşasız kimi bizə sərf eləyir. Çünki Logan Paulun böyük bir kütləsi var, bilirsiniz, YouTube-da, Instagram-da. Bəli. O əlavə boksə əlavə maraq yaradır. Çağlaşdırır. Bəzi boks bəli. indi hal-hazırda bilirsiniz də bu çempionlar Crawford Spence kimi döyüşlər, Fury Josh kimi döyüşlər Hı. artıq neçə ildir qalır, uzanır. Ona görə nə qədər e, tamaşaçılar artıq bezirlər belə şeydən. Onlar təzə bir e, şeylər istəyir, təzə bir action istəyir. Bəli, ələxsüzdə Amerika tamaşaçısı, Bəli. Amerikalı tamaşaçı. Bəli. Yəni ancaq show olsun, ancaq qeyri-adi, fantastik bir nələrsə olsun. E, amma bax MacGregor-la döyüşü xatır, Conor McGregor-la döyüşü xatırlamaq lazımdır. Orda ümumiyyətlə Mayweather təkçə boks dünyasını, peşəkar boksun məğlub edilməz boksçu kimi yada qalmadı. Həmçinin də Meyveser boks peşəkar boksə yeni bir səhnə gətirdi. Yenidən səhnələşdirdi, yenidən Hı -hı. bir tərtibat verdi ora, o səhnəyə quruluş verdi ki, burada hər cür şou ola bilər. Boksçular və ya UFC döyüşçüləri və ya qeyri insanlar boksçularla çıxıb mübarizələrinə apara bilərlər. Bax, McGregorla döyüşdən qabaq və McGregorla döyüş meyvesər arasında çox maraqlanmış. Nə mənalı maraqlanmışdı? O da əslində yəni Makreqa təbii ki, professional boksçu loqanla fərqli olaraq ona sanki daha ciddi hazırlaşmışdı. Düzdür, orada da ssenari var idi, orada da show var idi. Orada da hər şey tərtib olunmuşdu bütün detallarına kimi. Amma orada daha aqressiv idi Makreqa qarşı daha aqressiv idi və onu hətta nokautla məğlub etdi. Amma sanki burada bilmirəm ya xəttdən kənara çıxmaq istəmədi, ya ə, sən demək bəlkə doğrudan da gücü çatmadı. Amma Bu zir məğlub edilməz döyüşçünün gücü çatmıya bilərmi Pol kimi insana? Niyə də yox. Bilsiniz, yenə də biz bir yaş, ə, yaş məqamına toxunsaq, ölçülər məqamına toxunsaq, biz artıq o, o bir qərarə gələcəyik ki, Mayweather istənlən boksçu yaşlaşır, qocalır. Mayweather həmişə ə, ehtiyatlı boksçu olub və bilsiniz, bir şey də var ki, bəlkə də Mayweatherun fikrində belə bir ə beynində belə bir fikir yaranmışdı ki, birdə mən Loqan'dan zərbə buraxaram. indi boksda hər şey ola bilər. Bu Loqan da məşq eləyir, artıq öz ustallığını belə deyə artırır. Birdən buraxaram, knockdown-u çıxaram, bir abartılıq olur. Bəlkə də belə bir faktor da olubməyevəzə biz onu bilmərik, heç vaxt bilməyəcəyik. Bəlkə nə vaxtsa 20-30 ildən sonra Artur kitabını yazsa, memuarlarını bölürsə, orada belə bir mövzə toxunacaq. Ə, sadəcə bilirsiz, Conorla döyüşə biz qayıtsaq, birinci bu döyüş 5 il qabağı idi. Artıq o ondan Meyvuzaran 39 yaşı var idi. Yenincə bitirmişdi karyerasını. Bəli, hər bəl. yaxşı formadaydı. Həm də ki, bilirsiniz, ola bilsin ki, siz də düz vuruladınız, hazırlaşmırdı. Çünki biz birtən məşqin fraqmenti gördük, orada lapalarda iş var idi Meyvuzaran. Və sadəcə elə bir ki, yola verirdi, məşq eləmək istəmirdi. Ola bilsin ki, o da bir öz rolunu oynadı və bütün faktorlar bəlkə də birləşib Meyvuzaran bucür çıxışını Hmm, belə də səbəbi ola bilər. Yenə də mən o fikirdəyəm ki, artıq meyvəzər yaşlaşıb. Artıq meyvəzər əvvəlki kimi meyvəzər deyil. Bəli, hətta bəzi məqamlarda biz dəfələrlə istədi e, qarın nahiyəsindən sağdan, soldan dəlik kimi zərbələr endirsin və əlləri də uzundu, boyda da hündürdü, amma Tam estetik alınmasa da zərbələr hər halda zərbə zərbədir. Ağır ağır zərbələr idi. Yəni hər halda meyvə zərbəmi bəlkə professional o zərbələrə təbii etdirə bilərdi. İndi orada təsəvvürlə Əmirxan olur. O <laughs> Əmirxan olsaydı, Əmirxan olsaydı biz artıq nokaut görəcəydik. Belə ilk raundlarda sadəcə bilirsiniz, e, belə bir şey də var ki, beşçar boksla yəni həvəskar boksun bir fərqini nə deyim? Orda çox fərq var. Sadəcə ən əsas elementləri deyim. Peşkar boksda əlcəklər çox naz idi və at ə, tükündən düzənlinib. O artıq sərt əlcəy idi və Logan Paul ə, Logan Paula ehtiyac yox idi. Möhkəm vursun və tam olaraq zərbəni otutdura bilsin. Ola bilərə vursa belə Mayweather hardasa silkləyə bilərdi. Çünki artıq o onların taypları, o gips kimidir o loqon polinasız o zərbədən hətta biri belə tutabilsə, sadə meyvə zərəllər yuxarıda saxladı, blokunu yuxarıda saxlamışdı və o zərbələri belə deyirəm effektiv olmurdu. Amma hardasa o zərbə əlcəyə dəyməsəydi artıq və bəlkə də biz Meyvəzər görəcəyik ki, o silkənədir. Meyvəzər də həm həmçinin dünyanın ən dövrünün və dünyanın ən yaxşı müdafiəyə olan boksçusu, yəni müdafiə abidəsi idi belə deyək. Hər üzür müdafiə effektlə elementlərini ondan görmək olardı. Bu tamaşa haqqında belə fikirləşirəm, xeyli danışdıq, xeyli müzakirələr apardıq. İndi nəyə lazımdı, niyə keçirildi və ya lazım idimi? Bunu Bu artıq tarix, artıq, bəli, artıq. A, oldu, yetdi. Oldu getdi. Əsas odur ki, Polo istədiyinə çatdı, arzularını reallaşdırdı və öz ismini arzusunda verdi.